Bu gün Canona gedirik. Bəli, düz eşitdin. Canona gedirəm. Hava isti, yollar isə yoxuşlu olsa da, gəlib çıxdıq Bakı fotoqraflar evinə. İçəridə bizi Canonun R seriyası kameraları və linzaları qarşıladı. Hə, bir də belə bir kiçik hədiyyə. Bu tədbir daha çox "Qaqa, Canon video çəkə bilmir" deyənlərə cavab olaraq keçirilmişdi. Çünki bu tədbirdə əsas fokus videoda idi. Canonun nümayəndəsi bizə 20 dəqiqəlik çıxışında kameraların texniki xüsusiyyətlərində nəyi inkişaf etdirdiklərini və paralel olaraq videoda və canlı yayında nələri dəyişdiklərini izah etdilər. Və daha sonra isə Gürcüstanın məşhur qulluqçu rejissoru Canondan istifadə edərək çıxartdıqları işlərdən danışdı. Bütün bu rəsmi hissədən sonra bizə kameraları sınamaq şansı verdilər. Bunun üçün bizə 3 ədəd otaq ayırmışdılar. Birində model ilə professional foto çəkiliş, digərində isə rəsm çəkən bir xanım, sonuncu otağımızda isə canlı müsahibə gedirdi. Bizim üçün yaradılmış bu 3 simulyasiyada müxtəlif çəkilişlər etdik. Həm foto, həm də video tərəfini yoxladıq. Təbii ki, dilavərsiz olmaz. Dilavə ilə birlikdə yeni seriyanın həm fokus bacarıqlarına, həm də rəng vermə bacarıqlarına heyran qaldıq. Məncə belə firmaların istifadəçilərlə tez-tez görüşməsi çox gözəldir və digər firmalardan da gözləyirik. Məni izləməyi unutmayın. Çünki növbəti videoda çəkdiyim foto və videoları paylaşacağam.